Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra siz hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu wa Taala'nın üzerimizdə əmrlərini yerinə yetirmək, nəyi ki bizlərə qadağan edibsə, nədən ki çəkinməyi əmr edibsə, o şeylərdən uzaq durmaqla təqvalı olmaq olar. Quran inkarçıları, din düşmənləri barəsində olan 86-cı videomuzdur. Hər zaman olduğu kimi paylaşmağı, bölüşməyi yaddan çıxarmayın dəyərli dinləyicilər. Nə qədər çox insanlar bu videolardan xəbərdar olarsa, bir o qədər də bu dırnaq arası ilahiyçiləri, bu yalançıları, bu şarlatanları, din və İslam adı altında insanları deizmə, ateizmə sürükləyənləri tanımış və onların hilələrindən, yalanlarından agah olmuş olarsınız. Deməli, Baku TV-nin efirində belə bir debat olmuşdu. Elhamdülillah, Allah Subhanahu wa Taala belə bir debatlar vasitəsilə bu zındıqların içində olan nifrəti, kini üzə çıxardır. Necə ki, Allah Taala Bəqərə surəsində buyurur ki, onlar öz aləmlərində Allahı və möminləri aldatmağa çalışırlar. Onlar deyirlər ki, biz Allaha, Qurana, Peyğəmbərə və s. iman gətirmişik və inanırıq. Lakin Allah Taala bu ayətlərə bizə bildirir ki, onların bu hilələrini aldanmayın. Çünki onların Allah Taala buyurur ki, qəlblərində xəstəlik var. O nə xəstəlikdir? Dinə nifrət, kin, kudurə, bəsləmək nifrətidir. Möminlərə nifrət bəsləmək nifrətidir. Və Allah Subhanahu Taala buyurur ki, onların qəlblərində xəstəlik və Allah Taala buyurur ki, mən o xəstəliyi daha da artıracağam. Yalan danışdıqları üçün Allah Taala buyurur ki, onlara şiddətli bir əzab bürüyəcək. Şiddətli bir əzaba düçar olacaqlar. Belə bir debatlar vasitəsilə Allah Taala bunların içindəki olan nifrəti üzə çıxardır. İçindəki o pislikləri Allah Taala üzə çıxardır. Allaha həmd olsun. Ona görə biz əvvəlki videolarımıza istəyənlər girib baxa bilər. Orada söyləmişik ki, bu insan namaz qılan deyil. Bu sadəcə göstəriş üçün namaz qılır. Və yaxud da belə insanların namaz qılmaları 2 rükətdən artıq deyil. Çünki Allah Taala'nın kitabında Allah Taala bizə namaz qılmağı əmr edir. Lakin necə qılmağı, nə cür qılmağı, nə vaxt qılmağı, nə oxumağı orada və s. kimi əhkamlar barəsində bütün bunların izahını Allah Rasulü Muhammed sallallahu əleyhi və səlləm verir. Hansı ki Allah Taala Cəbrail vasitəsilə onu öyrədir. Namazın necə qılınmasına. Buradan bir şey də ortaya çıxır. Bir sual da ortaya çıxır ki, Allah Rasulü özündən uydurdu bu namazın necə qılınmasını. Yox. Necə ki Allah Taala buyurur ki, onun danışığı vəhiydən başqa bir şey deyil. Bu onu göstərir ki, Cəbrail əleyhissalam ona namazın qılınmasını, necə qılınmasını öyrətməsi o da Allahdandır. O da Allahdan idi. Çünki Allah Rasulü rükunun, səcdənin nə olduğunu və yaxud da harda nə oxumağını, necə etməyini bunları bilə bilməz. Bunlar hamısını Allah Subhanahu wa Taala Cəbrail əleyhissalam vasitəsilə öyrətmişdi. Ona görə də bunlar, bunun timsalında olan, Türkiyədə olan o zındıqlar, Fəthullah Gülen olsun, Edib Yüksəl olsun, Mehmet Okuyan olsun, Mustafa İslamoğlu olsun, Adnan Oktar olsun, bunlar hamısı namazları say olaraq 5 vaxt yox, gündəlik 5 vaxt, hansı ki Allahın bizə əmr etdiyi namaz, bunlar 2 rükət qılırlar. Və o namazda da istədikləri surəni, istədikləri ayətləri oxuyurlar. Ona görə də bunlar üçün Azərbaycan dilində, yəni hər bir kəsin öz dilində namaz qılmasında heç bir problem yoxdur. Yəni, bunu niyə görə deyirlər, dəyərli dinləyicilər? Çünki bunu hər bir şeyin o başlanğıcı olur da, nədənsə başlayırsan. Bunu deyirlər ki, insanlar bu şeyləri etdikdən sonra artıq namazdan belə soyacaqlar. Və sonunda mən sizə bu videonun sonunda göstərəcəm Azərbaycan dilində namaz qılanların halını. Baxın, görün, Azərbaycan dilində namaz qılmaq hansı bir halda olur. Allahu Ekber. Dinləyə dəyərdinə. Çünki bizim əvvəlki videolarımızda da mən o videoları da göstərmişəm ki, yəni bu insan istəyənlər girib baxa bilər. Bu insan yəni namazın necə qılınmasını, necə rükət qılınmasına, hamısını nədir? Rədd edir. İstədiyin sayda, istədiyin rükətdə, istədiyin şeyləri oxuya bilərsən namazda. Həmçində qadın gündəlik hansı paltarda gezirsə, nə cür gezirsə, baş açıq da belə namazı durub qıla bilər. Çünki bunlar baş örtüyünü belə qəbul etmirlər. Dinləyin dəyərli dinləyicilər, baxın, öz dilindən. Bir məsələ, çünki bizim dialoqumuz davam edir. Bir şeyi mən dəqiqləşdirim. Bax, namazın neçə rükət qılınmasıdır, dəstəmazın necə alınmasıdır.
Orucun necə tutulmasıdır, həc ibadətinin necə yerinə yetirilməsidir. Bunlar hardan Dördünə də cavabını verim Quranın. Birincisi, namazla bağlı Nisa surəsinin 102-ci, 103-cü ayəsinə baxdığımız zaman 2 rükət olduğunu görürük. Mən 2 rükət olduğunu görürük. 2 rükət olduğunu, bəli. Mustafa İslamoğlu, Edib Yüksək, Adnan Oqtar, Fətullah Gülən və s. kimi zındıqlar 2 rükət qılırlar namazlarını. Baxın, bir də dinləyin. Bəli. Orucun necə tutulmasıdır, həc ibadətinin necə yerinə yetirilməsidir. Bunlar hardan Dördünə də cavabını verim Quranın. Birincisi, namazla bağlı Nisa surəsinin 102-ci, 103-cü ayəsinə baxdığımız zaman 2 rükət olduğunu görürük. Mən namazın İcazə verin sözlərini deyirəm. Sözlərini Qurandan istənilən söz oxuya bilərsiniz. Orada Qurandan eşitdiniz dəyərli dinləyicilər. Qurandan istədiyiniz surələri oxuya bilərsiniz və namazların say olaraq da 2 rükət qılınmasıdır. Və dəlil olaraq Nisa surəsi 102-103-cü ayətləri gətirir və gözünün içinə qədər həmişəki kimi yalan danışır. Çünki Qurani-Kərimdə olan, Nisa surəsində olan 102-103-cü ayətləri səfərdə olarkən və yaxud da qorxu namazına aiddir. Cihad, döyüş zamanı qılınan namaza aiddir. Bunun tam fərqli bir qılınma forması var bu namazın. Və bu da necə qılınması digər namazların qılınma forması sünnədə gəldiyi kimi Peyğəmbər sallallahu əleyhi və səlləmin pak sünnəsində gəlib. Oxuyaq o ayətləri, dinləyin, görün Allah Subhanahu taala həmin o ayətlərdə nə buyurur. Nisa surəsi 102-103-cü ayətləri. Yer üzündə səfərə çıxdığınız zaman, baxın, yer üzündə səfərə çıxdığınız zaman kafirlərin sizə zərər yetirəcəklərindən qorxursunuzsa, namazı qısaltmanıza görə sizə günah gəlməz. Namazı qısaltmanıza görə sizə günah gəlməz. Şübhəsiz ki, kafirlər sizin açıq aydın düşmənlərinizdir. Sən sahabələrinin arasında olub onlara namaz qıldırdığın zaman onlardan bir dəstə səninlə birlikdə namaza dursun. Baxın, bu artıq Allah Subhanahu taala döyüş zamanı, cihad gedir, döyüş gedir. Namazın vaxtı gəlib, necə qılmalısan? Allah Subhanahu taala izah edir. Deyir ki, namaz qıldığın zaman onlardan bir dəstə səninlə birlikdə namaza dursun. Silahlarını da özləri ilə götürsünlər. Ayəta baxın. Bunlar səcdə etdikləri zaman birinci rükəti tamamlayana dək o biri dəstə arxanızda olsun. Deməli, birinci dəstə qabaqda durur, namazı qılır. Digər dəstə isə ayaq üstə dayanır, qılmırlar. Sonra yerlərini dəyişirlər. Bu namazın qılınma forması tam başqadır. Tam başqadır. Və bu zındığın, bu dinsizin gətirdiyi də Allah Taala'nın bizə icazə verdiyi səfərdə və qorxu ilə bağlı olan namaza aiddir. Gündəlik qılınan 5 dənə namaza aid deyil. Və bu namazların qılınma forması da eyni ilə Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində gəlmişdir. Dinləyə sonra görə nə deyir? orada problem yoxdur. Əlbəttə, Qurandan istənilən sözü oxuya bilərsiniz. Oruçla bağlı. Bir Azərbaycan dilində namaz. Soruşuram, sual, ilahiyyatçıdır ikisi də. Sarda oxumuşdunuz birdən ilahiyyatı, deyə bilərsiniz Əhməd. Mədrəsədə oxumuşam. Hansı mədrəsədə? Əhmədlidə? Müəyyində. İlahiyyatçı sayılmır. İsa Peyğəmbər namazı qılıb qılmayıb. İsa Peyğəmbər Musa Peyğəmbər qılıb qılmayıb. Ərəb dilində qılıbdılar. onların öz dilində. Hansı dildə? Üzr istəyirəm, bir getmir. Hansı dildə? Arami dilində. Biri Arami dilində, digəri İbrit dilində. İbrani dilində. O zaman deməli onlar da mı ərəb dilində qılmalı idilər ki, namazları qəbul olsun? Buradan bu internet kanallarına və yaxud da digər televizor kanallarına, yəni orada olan digər ilahiyyatçıların, bu zındıqdan başqa digər ilahiyyatçıların yəni hörmətinə və yaxud da şəxsiyyətinə işim yoxdur. Elhamdülillah ki, Ceyhun müəllimi mən də tanıyıram. Dini qurumlarda işləyəndən müddətdən mən özüm də getmişəm yanına, gəlmişəm kitabların icazəsində və s. Digər ilahiyyatçını tanımıram. Sadəcə buradan televizor kanallarına və yaxud da bu cür internet kanal aparıcılarına demək istəyirəm ki, dini, biliyi, savadı olanları çağırın. Dini, biliyi, elmi, savadı olanları çağırın efirlərə. Baxın, görün, beləsiləri onların yanında bülbül kimi ötə biləcək. Çağırın bir dənə baxın da. Deməli, deyir ki, Musa aleyhissalam bunlara sual verir ki, Musa aleyhissalam hansı dildə namaz qılıb, İsa aleyhissalam hansı dildə namaz qılıb. Onlar deyirlər ki, biri hər öz dilində də, İbrani dilində və yaxud İvrit dilində və s. Bu deyir ki, onda onlar ərəb olardılar ki, ərəb dilində namaz qılardılar. Yəni namazları qəbul olunması və s. üçün. Buradan bu cahilə bisavada demək istəyirəm ki, bütün peyğəmbərlər ibadət ediblər. Bütün peyğəmbərlər Allah Subhanahu taala namaz qılıblar. Çünki hədislərdə bu öz təsdiqini tapır və həmçinin Quran ayətlərində gəlib ki, Allah Taala onlara da namaza əmr edib. Və hətta namazların, yəni bizim qıldığımız, Allah Rasulunun bizə öyrətdiyi namaz forması ilə onların namaz forması arasında müəyyən fərqlər olsa da, müəyyən əməllərdə, hərəkətlərdə eyni olur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə gəlib ki,
Allah Rəsulü buyurdu ki, yəni sağ əli sol əlin üzərinə qoyub sinədə bağlamaq məndən əvvəlki olan bütün peyğəmbərlərin sünnəsidir. Yəni onlar da əli bağlı namaz qılırlar. Bu onu göstərir ki, onlarda da namaz olub, onlar da müəyyən hərəkətlərdə eyni olub. Və hər bir peyğəmbər də öz qövmünə göndərildiyi üçün ay bir sabah. Hər bir peyğəmbər də öz dilində insanlara namaz öyrədir. Ərəb dilində yox. Bizim peyğəmbərimiz Muhammed sallallahu əleyhi və səlləm bu ümmətə göndərildiyi üçün, bəşəriyyətə göndərildiyi üçün və onun bir dənə namaz qılma forması var. O da nədir? Ərəb dilində olub və insanlara da göstərib ki, ərəb dilində namaz qılın. Məsələn, o peyğəmbərlərin ərəb olmasına ehtiyac olmuyor. Onların da ərəb dilində danışmalarına ehtiyac olmuyor. Ehtiyac bircədir ki, biz öz peyğəmbərimizin qoyduğu nədir? Şəriətlə gedək. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm gözəl bir hədisdə, sünnədə gələn hədisdə buyurur ki, biz peyğəmbərlər ata bir, baxın görün nədir? Ata bir, ana ayrı qardaşlarıq. Yəni ata bir nədir? Bizim dinimiz birdir, İslam tək Allahlıqdır. Tövhiddir. Bütün peyğəmbərlər tək Allaha çağırırlar. Təslimiyyətə çağırırlar. Amma ana ayrı, yəni şəriətlərimiz müxtəlifdir. Allahu akbar. Görün sonra nə deyir? Qardaş, Quran-Kərimin İbrahim surəsinin 4-cü ayəsində deyir ki, Allah hər kəsə özlərinin bildikləri dildə elçi göndərdi. Bu gün mənə göndərilən elçi mənim dilimi bilməlidir. Mən Azərbaycan dilində namazımı qılmalıyım. Çünki bir ərəb dilində, Baxın dəyərli dinləyicilər. İbrahim surəsi 14-cü ayətdə Allah Taala buyurur ki, onlara izah etsin deyə hər bir peyğəmbəri yalnız öz qövmünün dili ilə göndərdik. Allah dilədiyini zalətə düçar edər, dilədiyini isə doğru yola yönəldər. O yenilməz qüvvət və hikmət sahibidir. Allah Taala buyurur ki, onlara izah etsin deyə, yəni nəyi izah etsin? Onlara göndərilmiş, yəni peyğəmbərə göndərilmiş o kitabı, o şəriəti, o hökmləri peyğəmbərlər yalnız öz qövmlərinin dili ilə göndərir. Allah Taala da bu ümmətə, bu qövmə, bu cəmaata, hansı cəmaata? İslam ümmətinə, hansı cəmaata? Müsəlman cəmaatına peyğəmbərimiz Muhammed sallallahu əleyhi və səlləmi peyğəmbər olaraq göndərir. Və onun danışdığı dil ərəb dili olub. Allahın göndərdiyi kitab ərəb dilindədir. Ona görə də müsəlmanlar ərəb dilində oxuymalıdırlar namazlarını və namazlarını da ərəb dilində nə etməlidirlər? Qılmalıdırlar. Allahu akbar. Dinləyə görürsən. İndi dəyərli dinləyicilər, Azərbaycan dilində bunun davamçılarındandır, Ələsgər var. Baxın görün Azərbaycan dilində namaz necə qılır, dəyərli dinləyicilər. Bunun oxuduğu sözlərə diqqət edin, sözlərin mənasına diqqət edin. Vallahi ki, dəhşətdir. Dinləyin dəyərli dinləyicilər. Güvenirəm Allah ilə şeytandan rəzim, İsmiyle Allah'ın Rahmanın Rahimin. Allah'a yakın olmaktan ötürü şems ortada oldukta dileyiş, yalvarış, islahatını yerine getiririm. Qiyam, rükû, səcdə məliyini etməklə Allah o böyüktür. İsmiyle Allah'ın Rahmanın Rahimin. Bismillah Allahın Rəhmanın adı. Bədbəxt insanlardılar. Vallahi ki, bədbəxt insanlar. Allah Subhanahu taala bu dini asanlaşdırıb göndərib insanlar. Bunlar isə çətinləşdirirlər insanlar üçün. Qənizləşdirirlər insanlar üçün. Həmd Allah üçündür, Rəbbidir aləmlərin, Rəhman, Rəhim, Maliki günün dinin. Təkcə sənin bəndələrini, təkcə sənin istəyənlərini. Həqiqətən Rəbbimiz etdin hidayətimizi yolun düzünə, din qiyamla islahata, millət-i İbrahim ənif olmadı o müşriklərdən. O Allah, əhəd Allah, ehtiyacsızdır, deyil övlad və deyil övladı və deyil ola ona tay əhəd. Allah. Bu insanın öz tərcümə elədiyi Quran-ı Kərim var, bu Ələsgərin. Və insanlara da şeytanın ona öyrətdiyi, tərcümə etdirdiyi o Quran-ı Kərim oxuyur və onu təbliğatına aparır. Eyni ilə bu zındıq kimi insanlara şeytanın ona tərcümə elətdirdiyi Quranı nə edir, öyrətmək istəyir. Allah o böyükdür. Subhandır Rabbimiz, oldu Rabbimizin emri faaliyetli ve sair emrine Rabbimizi ve bağışlanmak isteyirik ondan. Hakikaten olar Tevvab Rahim. Allah o büyüktür. Allah Subhanahu taala dövlətimizi, məmləkətimizi belə şeytanlardan qorusun. Belə şeytanlardan təmizləsin. Bizə isə haqqı haqq olaraq göstərsin. Bu haqqa tərəf yürüməkdə, bu haqq əhli bir yerdə olmaqda bizə yardımcı olsun. Allah'a emanet olun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.